İşğaldan azad olunmuş ərazilərin minalar və partlamamış hərbi sursatlardan təmizləmə əməliyyatları sürətli şəkildə davam edir. Artıq Ağdamın bir neçə kəndi minalardan təmizlənib. Ağdamın minalar və partlamamış hərbi sursatlardan, müharibənin partlamamış qalıqlarından təmizlənməsinə Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin mina axtaran istehkamçı qrupları cəlb olunub. Əməliyyatlar təyin olunmuş istiqamətlər üzrə kənd və qəsəbələrdə, eləcə də içməli su hövzələrinin kənar ərazilərində su kanalları boyunca aparılır. Prosesə istehkamçılarla bərabər xüsusi təlim keçmiş itlər də qoşulub. Bugünədək Ağdamın 6 kəndində mina təmizləmə işləri aparılıb. Olduğumuz ərazi 3 kəndin birləşdiyi nöqtədir ki, Abdınlı, Sarıcalı və Əhməd Ağalı kəndləridir. Məhz bu 3 ərazi, 3 kənd minalardan və hərbi sursatlardan tamamilə təmizlənib. İstehkamçılar havanın çiskin olması səbəbindən mina təmizləmə işlərini müəyyən müddətə dayandırır. Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin istehkam qrupunun komandiri Altay Aliyevin sözlərinə görə, minalanmış ərazilərin metal parçalarla çirklənməsi işi bir qədər də çətinləşdirsə də, mina təmizləmə prosesi tam gücü ilə davam etdirilir. Hazırda işlədiyimiz ərazi Ağdam rayonunun Abdınlı kəndidir. Bu kəndin ərazisi tam istehkam xəttinə düşmüşdür. İşlədiyimiz vaxtlardan ərazidə düşmən heç bir standart gözləmədən piyada əleyhinə mina və tank əleyhinə minaları qarışıq şəkildə bastırmışdır. İstehkamlar çəkmişdir və sürprizlər qurmuşdur. Ancaq buna baxmayaraq Fövqəladə Hallar Nazirliyini, istehkam birlikləri bizim tərəfimizdən əməliyyatlar tam uğurla getmişdir. Qeyd edək ki, mina təmizləmə işləri düzənlik ərazilərdə artıq yekunlaşmaq üzrədir. Növbəti mərhələdə yaşayış məntəqələrində mina təmizləmə prosesinə start veriləcək.